Torpaq vətəndir. Gördüyünüz bu torpaq üstə mərd yiğidlər başın qoyub, ərlər, ərənlər qan töküb. Torpaq bizim anamızdır. Torpaq bizim qayğıkeş atamızdır. Hər bir torpaq dənəciyinin zərrəsinin inanırsınızmı bugün öz qiyməti var. Şəhər torpağı çox bahadır. İşıq, qaz, su olan yerlərsə heç danışılası deyil. Güllücə sotu 9000, Tühlücə sotu 9500, Bolluca 10.000. Hə, nə deyirsiniz? Ada torpaq deyil. Uy bərəkətinə qurban olum. Şaqalat dey, şaqalat. Qiyməti çox qaldırma. Bu torpaqda bizim də payımız var. Torpaqdan pay ola bilməz ha. Dedim ki 10'dur. Deməli 10'dur. Ayrı söhbət ola bilməz. Qonşu kətdə sotu 5'təndir. Sən niyə ona satırsan? Bir bələdiyyə deyilsiz? Bu mənim öz işimdir. Bura mənim dədə-baba torpağımdır. Mən elə bax buradan hər an istəyirəm, oranı da götürəcəm. Özü də bir qəpik pul zad verməyəcəm. Ha, nə deyirsən abi? Sana qoyaram uşaqım. Hay cemaat gelirler, öldürürler, kaçın. Gömeğelin. Öldürürler. Kömeğli! Yalan korkuttuk ha! Torpağın her kvadrat metri, santimetri, hatta millimetri vətəndir. Əşi, sən də qiyməti çox qaldırma. Dəniz qırağı sotu 50'dən. Köhnə herif. Özü dəniz qıranı vermisən. İrəli! İrəli! O biri bələdiyyəyə! Al hele. Oğul, 40'ı ağladın. Ha, ata. Məni də baban bu yaşımda ayıltdı, baxdı. Götür o şələni. Al bunu sındır. Al, bu 5 dənəni də sındır. Allah bu 20 dənəni sındır.
Ay berekallah. Şimdi al bu şeleni kır görüm. Hanı bəstəydin mənə ata? Hə? Sənə nə məna, abala? Sən elə heyvan gəlib, heyvan da gedəcəksən.